Salam, əziz balaca balalar. Gəlin birlikdə rəngləri tanıyaq. Qara rəng. Qara üzüm. Qara qələm. Qara ayaqqabı. Ağ rəng. Ağ pişik. Ağ bulud. Ağ maşın. Mavi rəng. Mavi gül. Mavi şar. Mavi karandaş. Yaşıl rəng. Yaşıl yarpaq. Yaşıl alma. Yaşıl qurbağa. Sarı rəng. Sarı limon. Sarı banan. Sarı cücə. Narıncı rəng. Narıncı corab. Narıncı portağal. Narıncı yer kökü. Çəhrayı rəng. Çəhrayı gül. Çəhrayı lent. Çəhrayı çanta. Bənövşəyi rəng. Bənövşəyi kəpənək. Bənövşəyi çətir. Bənövşəyi papaq. Qırmızı rəng. Qırmızı çiyələk. Qırmızı alma. Qırmızı gül. Qəhvəyi rəng. Qəhvəyi stol. Qəhvəyi dondurma. Qəhvəyi şokolad.